Allah Sağ ol. hoş gördü, ben bilmiyorum. Hoş gördük her birimizi, hörmətli müəllimlər. Deməli belə, əziz müəllimlər, biz sizinlə dünənləri müzakirə apardıq daha çox grant layihələrinin yazılışında problemin qoyuluşu və necə qoyulmalıdır və artıq bir neçə həmkarlarımız artıq yəni dünəndən bildirilən iradları düzəldərək yəni göndərib və hətta bəzi yoldaşlarımız isə konkret surətdə həyata keçirəcəyi layihələrin belə dəyişənlər də var. Artıq yəni yeni bir istiqamət götürən müəllim həmkarlarımız da var. Bura gözəldir. Və mən baxıram, yəni göndərdik bəzilərimizə baxmışam, bəzilər üzrlü sayısı tam baxa bilməmişəm. Yəni gecə göndərilənlər var, tam baxa bilməmişəm. Amma bir çoxuna baxmışam və artıq yəni deyə bilərəm ki, bu iki gündə artıq yəni sizə göstərilən istiqaməti düzgün tutmuşsunuz. Yəni problemin qoyuluşu hissəsində əsas mənə maraqlı olan əsas məni maraqlandıran istiqaməti düzgün götürmüşsünüz və bu da məni sevindirir ki, artıq yəni ilkin nəticələr var artıq. Bunu deyə bilərik ki, uğurlu nəticələr artıq yəni var. Və bunun üçün də hər birimizi necə deyərlər, təbrik edirəm və əminəm ki, daha yaxşı yəni uğurlu nəticələr öz əksini tapmış olacaqdır sizlərlə və maraqlı layihələr də işləmiş olacaqdır sizinlə. Və baxdım buradan, misal üçün, dünənləri bizim psixoloji layihə haqqında mən bildirmişdim məqamı. Məktəbdə bu psixoloji məsələ ilə bağlı, psixoloji mərkəzlərlə bağlı. Artıq yəni bununla bağlı göndərən layihələri də oxumuşam. Və ola bilər kimsə göndərməyib, bəlkə fikrin burada bildirmək istəyəcək, səsləndirmək istəyəcək. Yəni fikrini səsləndirə bilər, yəni bildirə bilərəm. Yəni. Salam, axşamınız xeyir. Salam, axşamınız xeyir. Axşam bir daha salamlar. Yəni dediyim kimi, mən sadəcə olaraq bəlkə bizim bir sıra müəllimlərimiz bəlkə bu yazıb göndərmənlərə aiddir. Yəni bəlkə canlı şəkildə burada fikrin bildirmək istəyir. Dünəndən bəlkə dəyişiklik edən yoldaşlarımız var bəlkə. Bu arada Ramin müəllim, mən qalmışam, yazıb tamamlayıb bu gün atacağım sizi. Layihədə neçə nəfər şagird iştirak edə bilər? Orada şey var, sərhəd var nə qədərsə. Hə, müəllimlər. Salam, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Məncə elə bir sayı məhdudiyyəti yoxdur, amma indi layihənin uğurlu alınması üçün sayı nə qədər məncə az olsa daha yaxşı olar. Çünki bir var 100 nəfərə keçirsən təlimi, bir də var 50 nəfərə keçirsən daha effektli olur.
Məncə belə biraz nə qədər say 50-60 belə olsa şagird sayı daha yaxşı olar. Yenə Rabin müəllim özü deyər, mənə elə gəlir ki, şagird sayı az olsa daha yaxşı effekt olar. Hörmətli müəllimlər, bilirsiniz nədir məsələ nədir? Əgər mən bildiyim qədər siz layihədə iştirak edəcək şagirdlərin sayını götürürsünüzsə, şagirdlərin sayının az və çox olması təbii ki, az olanı daha effektiv olur, amma o da baxır nəyə. Əgər sizin elə bir layihə ola bilər ki, to ki, mən deyək ki, konkret bir mütəxəssis hazırlayıram, yəni 30 nəfər şagird götürürəm, 20 nəfər şagird götürürəm və mənim bu şagirdlərə keçəcəyim təlim kursunun müəyyən müddəti var da, bir var ki, sizin keçəcəyiniz kurs, deyək ki, mən şagirdlərə proqramlaşdırma ilə bağlı bir təlim keçirəm, burada da minimum kurs 3 aylıqdır, deyək ki, 3 aydır. Və təbii ki, mən burada 300 nəfər şagird götürsəm, bunları mən çatdıramayacağım ona. Təbii ki, mənə lazımdır 20 dənə, 30 dənə şagird götürürəm, bir komanda düzəldirəm, bunlara təlim keçirəm. Və yaxud da deyək ki, mənim əgər təlimim, deyək ki, 3 günlük, 5 günlük təlimdirsə, mən 20 nəfər götürüb 3 gün təlim keçdim, bəs qalan günlərim nə olacaq mənim? O zaman mənim iştirakçı sayım çoxalmağa başlayır. Yəni, sizin təlim modulunuzda təlim saatinin miqdarına uyğun şagird kontingenti, yaxud da müəllim kontingenti müəyyənləşir. Ta ki, bizim keçən dəfə elə layihə vardı, bir layihə var, mən o layihənin ekspertiydim. O layihə 6 aylıq layihədir. O layihədə 6 ay boyunca müəllimlərə təlimlər keçirilib. Həftədə 2 dəfə konkret təlimlər keçirilib orada. 2 saat, 2 saat təlim keçirilib, sonra da müəllimlərə praktik iş verilmişlər orada. Onu fikirləşmək lazımdır. Yəni. Çünki sabah layihəvizdə siz yazanda göstərəsiniz ki, nə qədər şagird olacaq, yaxud da nə qədər müəllimə təlim keçəsən, onlar önəmlidir. Yəni, bu layihənin fəaliyyət hissəsində bu bizdən istələb olmazaq. Ona görə də deyək ki, misal üçün, siz psixoloji mərkəz yaratmaq istəyirsiniz məktəbinizdə, ətraf məktəblərdə ora gəlsin. Əgər mən desəm ki, mənim psixoloji mərkəzimdən cəmi 20 nəfər faydalanacaq, o layihə dəstəkləməyəcək. Çünki 20 nəfər böyük bir psixoloji mərkəzin yaradılıb, və sonra da 20 nəfərin oradan faydalanması bu düzgün yanaşma deyil. Ona görə də elə layihə yazmaq lazımdır ki, layihəvizin mövzusundan asılıdır. Siz o şagirdə nə öyrətmək istəyirsiniz? Şagirdə hansı kurs öyrətmək istəyirsiniz? Sizin öyrətdiyiniz təlim paketi necə saatlıq təlimdir? Yəni, ona görə bunların hamısını müəyyənləşdirmək lazımdır. Siz təlim proqramını yazanda, orada yazanda, təlim saatını yazasınız. 24 akademik saat, 36 akademik saat, 48 saatlıq, 72 saatlıq təlim paketidir. Yəni, ola bilər ki, sizdə, misal üçün, bir neçə mövzular üzrə, punktlar üzrə təlim ola bilər sizdə. Deyək ki, mən deyək ki, peşə seçimi ilə bağlı bir təlim hazırlayıram, təlim paketi hazırlayıram. Bununla bağlı deyək ki, şagirdlərə mən müxtəlif səhvkilərə dərslərim olacaq. Yəni, bir təlimçim yox, mənim 5 dənə təlimçim olacaq. Aha. 5 təlimçi o deməkdir ki, hər təlimçinin minimum bir 24 saatlıq təlim paketi olanda artıq bu xeylək bir vaxt deməkdir bu. Ona görə təlim layihəni yazmamışdan öncə o layihənin təlim tərəfi olacaq, olmayacaq. Yəni, burada elə müəllimlərimiz var ki, onlarda rahatdır da. Yəni ki, onlarda, məsələn, dünən biz danışdıq, məsələn, Leyli müəllimənin kitab yazmaq, kitab hazırlamaq istəyirdi, deyək ki, o məktəbin məzunları ilə bağlı. Yəni, bunun üçün şagird sayı önəmli deyil. Burada konkret vəsait hazırlanacaq. O vəsaitdə də uyğun olaraq o vəsaitin çap tiraj məsələsi çıxacaq ortaya. Amma elə ola bilər ki, mən psixoloji mərkəz açıram, mən deyək ki, təlim keçəcəm burada, təlim olacaq mənim. Bax, o B2 ilə bağlı bizim dünən müəllimimiz sualı verirdi ki, mən B2 ilə bağlı məktəb müəllimlərini öyrətmək istəyirəm. Nə qədər məktəb müəllimini öyrətmək istəyirsiniz siz? Məsələn, B2 təlim paketini deyək ki, nə qədər öyrədirsən öyrət, orada əsas alətlərin sayını götürsə bir 20 dənə alət olsun. 20 dənə alət deyək ki, sən həftədə 3 dəfə təlim keçsən, 2 dəfə də bunun praktik məşğələsini versən, bir gündə müəllim istirahat eləsin qoy. Həftədə 3 dəfə 2 saatlıq təlim keçsən sən V2 ilə bağlı, belə 1 saatin özündə bir 3-4 dənə falan öyrətmək olur müəllimə. Yəni, qoy eləsin, bir aylıq olsun dərs. Yaxşı, bir aylıq müəllimə dərs keçdik. Bəs bunun layihənin minimum 3 ay olmalıdır sizin layihəviz. Onun son 2 ay üçün nə düşünürsünüz bəs, yaxşı? Yaxşı, götürək onun 2 aydan oradan, o tərəfdən 15 günündə götürək, sənin hesabatlarının yazılmasını götürək. Bəs yaxşı, sənin 1 ay 15 günün qalır.
o bir ay 15 günündə nə olacaq səndə? O fəaliyyətlər tərəfi düşünməlisən. Bax, bu məqamlara diqqət yetirin zəhmət olmasa. Əgər sizin təlim kursunuz neçə nəfəri nəzərə tutulub sizin təlim kursunuz? Sizin təlim kursunuzda nə qədər insan iştirak edəcək? Bunlar hamısı önəmlidir bizim üçün. Bunlara fikir vermək lazımdır. Bunlara bir fikir götürmək lazımdır ki, mən bu təlim kursumda mən nə qədər adam iştirak edəcək? Ona görə də bax, layihəni yazanda hər şeyi düşünmək lazımdır. Layihə elə bilin ki, bir əlifbat da orada hansısa bir hərfi bilməsən, onun sən cümləni qura bilməyəsən. Bu da onun kimi bir şeydir. Bu da sizdən asılıdır. Sizdə necə düşünürsünüz? Sizdə necə fikirləşirsiniz? Hansı məqamları biz ön plana çəkəcəyik orada? Çünki bax, indi bizim, mən indi sizə göstərəcəm indi birazdan, indi bizim suallarımız əgər yoxdursa, olmasa, mən sizə göstərəcəm. Layihənin o məqsəd və vəzifə hissəsi ki, biz indi yazacaq sizinlə. Məqsəd konkret bildik nədir? Bizim artıq indi vəzifələrimiz olacaq. Hansı işləri görəcəyik? O görmək istədiyimiz işlər bizim vəzifələrimizdir. Yəni birinci vəzifəm nədir? Mənim məqsəddir. Məqsədimdən mən vəzifə doğur mənim. Hansı vəzifələrim olmalıdır mənim burada? Hansı vəzifələr düşünürəm mən? Yəni biz qısa bir, yəni şagird sayının necə deyim sizə çoxaldıb mən ətrafımdakı insanlara göstərim ki, məndə hə, bilirsiniz mən 300 nəfər şagirdə təlim keçirəm burada. Amma o təlimin sabahları o davamlıq məsələsi, monitorinqini aparan şəxs gəlib o şagirdlə bir məşğul olanda görəcək ki, o şagird heç nə qazanmayıb. Heç nə öyrənməyib. Yəni bu məsələlərə, hörmətli müəllimlər, diqqət yetirmək lazımdır ki, yəni burada hansı məqamlar var ki, o məqamlar sabahları mənim qarşımda maneə yaradacaq. Çünki sizin layihəvin sabahları, mən deyirəm, layihə sabah təsdiqlənəndən sonra o rəqəm var, biz yazacaq o rəqəmi. Rəqəmi nə qədər azaltsanız, belə sabah görəsiniz ki, rəqəmi azaldasan, çox az görünəcək. Çoxaldasın da onu sabahları 3 aya çatdıra bilməyəsən. Və məcbur olub layihəvin vaxtını çoxaldacaqsan, çoxaldacaq təlimçi sənə deyəcək ki, mən o pula 5 ay işləyənmərəm mən sənin üçün. Mən bunu hövsələm çatmadı. Necə ki, bu seriallar var, görürsünüz, türk seriallarına daha çox bu dəbdir. Yəni, görür ki, serial çox uzanır, artıq yeni bir rol gəlir, özü də bezi deyir, mən axırda öldürün orada deyir. Hə, deyirlər ki, flangas öldü. Bilirsən ki, flangas orada ölməlidir ki, orada serialdan çıxsın. Yəni, belə çıxıb gedə bilmir, ya ayrılıb çıxır gedir, yəni, ya da ki, deyirlər ki, öldürün qutarsın, geçsin. Yəni, ona görə də, yəni, o təlimçini də düşünün siz orada ki, bizim sabah layihəmiz, əgər 5 ya 1 var ki, sənin büdcən 10 minlik büdcə verəcəklər sənin layihəvə. Deyirəm ki, 10 min büdcə verəcəklər, təlimçi kifayət qədər gəlib o pulu işləyəcək. Amma siz çox büdcəni nəzərə tutmayın. Maksimum 4 min özünüzə büdcə nəzərə tutun. 4 mini düşünün siz maksimum. Ən yaxşı halda. Yəni, bax, belə bir məqamlar var ki, hörmətli müəllimlər. Yəni, onun sırrı ki, bunu biz biləsiniz bunları. Buyurun, sualınız var deyəsən sizin. Mən sualım var. Hə, buyurun. Eksperti düşünürdüm ki, kitab yazandı da ekspert. Mən elə düşünürdüm. Sonra siz bir gün dediniz ki, sənədləşmə işində ekspert işin görür. Elə o, onun üzərinə başqa vəzifələr də düşür onda. Baxın, Leyli Məlmə, mən sizə bir şey deyim. Kitab yazan insan, kitab müəllifədə bu, elə deyil, elə bilsin, bu təlimçiniz olmur sizin. Bu təlimçi əvvəzən yazıram ki, məsələn, kitab yazan şəxs. Vəzifə elə qoyuram, yəni ki, kitabın müəllifi olacaq da, bu kitabı yazan insan olacaq. Yazar qoyaq onun adını. Layihənin eksperti bizdənir. Layihənin eksperti kitab yazan şəxs deyil. Ya layihə yazan şəxs eksperti, yəni layihənin rəhbərinin sağ əlidir. O layihə rəhbərinə bu layihədə düzgün istiqaməti göstərir, harada boşluqlar var onu göstərir. O layihənin monitoring edir o, zaman-zaman deyək ki, hesabat formalarını hazırlayır. Çünki layihə rəhbəri heç vaxt bu işi görməyib. Amma ekspertin o sahə üzrə təcrübəsi var deyək ki, sabahları o sənədləşmə var. Mən sizə indi bir neçə dənə sənəd göstərsəm, mən sizə maraq üçün. Yəni göstərib sizi şoka salmaq istəmirəm. O sənədləri görsəz ki, sabah o sənədləri ki, o sənədlər nələr var. Yəni onun üçün də nə demək istəyirəm? Onun üçün o işə təcrübəsi olan bir ekspertdən bir müqavilə bağlayıram ki, yəni mənim layihəmin eksperti mənim bütün deyək kağız kağız işlərimi həyata keçirəcək. Yəni layihə rəhbəri bilsiniz nə deməkdir? Mən sizə bunu biraz bildirim.
hörmətli qrup üzvləri, ümumiyyətlə çox insan fikirləşir ki, layihə rəhbəri da hamının yerinə işləməlidir. Xeyr, layihə rəhbəri birisi də deməkdir. Elə bir ki, bir toy edirsiniz, bir xeyir işiniz var. Biri var ki, menü toydur. Hər şey özün alırsan, gerirsən, durursan, aşbazın da üstündə, afsantara özün nəzarət edirsən ki, birdən oğrayalar, yemək çatmaz qonaqlara. Bir də var ki, cəmaat gəlib restoran pulunu artıqlamasına verirsən, əlim qoyub xan kefində fırlanırsan içərisində ki, sabılar yəni orada yemək çatmasa, ya bir şey olsa, mən restoran deyəcəm ki, bala, mən sənə pulu ödəmişəm, sən cavab deysən. Yəni, layihə rəhbər əlim qoymalıdır mədəni formalar cibinə, ancaq o adam komanda verməlidir, çıxışlar eləməlidir, layihəsi haqqında məlumat verməlidir, mətbuata çıxış eləməlidir, lazım olan şəxslərlə görüşməlidir, layihə üçün əlavə maliyyə mənbələri tutaq ki, düşünürsə, onun axtarışında olmalıdır. Layihə rəhbərin işi bu olmalıdır. Layihə rəhbəri qoymalıdır qabağına hesabatını ki, misal üçün, filan vaxtı mənim hesabatımın vaxtıdır. Mənim bu hesabatımın vaxtıdır, bu hesabatımı mən həll eləyim mən. Bu layihə rəhbərinin işidir. Bir də var ki, layihə rəhbəri konkret surətdə yəni hər şeyi özü görür. Təlimi də özü nəzarət eləyir, sənədlər də özü hazırlayır, büdcəyə də özü nəzarət eləyir, mühasibə də özü nəzarət eləyir. Bunlar hamısı olmalı deyil. Necə, üzr istəyirəm Leyla xanım, nə? Deyirəm, bəs mühasib nə? O işləri mühasib bilmir. Mühasib, baxın, layihənin, bax, onun üçün mən deyirəm ki, layihə yazılarkən, layihənin bir komanda heyəti var, layihənin bir ekspert olur, layihənin bir, əgər təlim varsa, təlimçisi olur, kitab yazarı, nə bilim, vəsait hazırlayanı varsa, vəsait hazırlayanı olur, bir də layihənin maliyyə işlərə nəzarət edən bir mühasib olur. Yəni, bunlar hamısı bir komanda şəkilində olurlar da, bunlar hamısı bir komandada, bir vəhdət şəkilində olurlar ki, burada hamının öz bölgüsü var da, burada hamısının öz vəzifəsi var burada. Hamı da öz işini görür burada. Yəni, burada heç kim, heç kimin işinə müdaxilə eləmir. Heç kim, heç kimin işinə burnu yəni, soğuk demir ki, ki, sən səhvsən, o demir ki, sən səhvsən. Burada hamı öz işlərini görür. Necə? Mühasibə hərdən təfir o. Mövzu biraz qarışdırdım, beynim qarışdı. Mühasib, yəni istənilən mühasib ola bilər, rayonumuzda bir mühasib ola bilər. Yəni siz layihəvizi yazın inşallah, kimin layihəsi dəstəklənəcəksə Allahın izni ilə, dəstəklənəndə Allah qoysa o mühasib də tapılacaq, ondan narahat olmayın siz. Yəni mühasib də. Hə, o ekspertdə. Ad əvvizdən yazılmır ki, mühasibin adı ora. Necə? Layihə deyirsiniz dəstəklənəndən sonra mühasib tapılar. Yox. Layihə yazılanda mühasibin adı yazılmır. Layihə yazılanda layihə ekspertin adı əlavə olunur. Birinci budur. Layihə, əgər layihənin təlimçiləri olacaqsa, kim olur təlimçisi, təlimçinin adı əlavə olunur ora. Yəni, birinci kateqoriyada budur. Yəni, o sonrakı məsələlərdə digər yoldaşlar yəni adı əlavə olunur ora. Gəlin göstər. O müqabiləni siz ikinci, üçüncü şəxslərlə ki bağlayacaqsınız. O artıq sonrakı məsələdir. Amma birinci məsələ sizin layihənizdə əsas, yəni adı göstəriləcək insan, əsas adı göstəriləcək insan layihənin, yəni kim olur? Layihənin sədri olur. Yəni layihə rəhbəri sizsiniz. Yəni layihədə kimlə əməkdaşlıq quracaqsınızsa onlardır, o şəxslərin adlarıdır və mühasib yazılmır. Mühasibin adı heç bir yerdə göstərilmir. Mühasibin adı yalnız layihənin sonundakı yekun təsviri hesabat ki təqdim olunur nazirliyə. Orada layihənin bütün işçi heyəti var. Adları yazılır, vəzifələri yazılır. Bax, onda yazılır. Mühasib mənim kim idi layihəmdə. Mən səhv bilirdim eksperti. Hə, yox, mən bilirdim ki, kitabı yazan oldu. Ramil mənim, o mühasib qayma faktorunu hazırlamaq üçün deyil, yəni hər görülən çıxdaq nələrini hazırlamaq. Bəli, müqabiləni hazırlamaq, pulu götürməsini təmin eləmək. Sizin maliyyə işlərimizə, yəni deyək ki, həyata keçirən şəxsdir mühasib. Yəni mənim orada qorxulu bir şey yoxdur, yəni məktəbdə ekspertin özü də köməkli eləyə bilər, həm də çoxdur da mühasiblər, onlara yaxınlaşaraq nəsə bir köməkli istəmək olar. Problem yoxdur orada, yəni orada problem bir şey yoxdur orada mənimə, yəni sadəcə olaraq mən bəhdəyəm. Sizin bir dəqiqə əsas fokuslanacağınız məqam layihənin özüdür. Layihənin özü, layihədə siz kimlərlə işləyəcəksiniz,
Bax, indən müəyyənləşdirməlisiniz özünüzə ki, tutaq ki, mən tutaq ki, deyək ki, mən psixoloji layihə fikirləşirəm. Okey. Mən psixoloji layihə ilə bağlı kimlərin əməkdaşlıq quracaq? Bax, əməkdaşlıq quracağım insanlar var. Onları özünüzü tapmalısınız. Yaxud da mən deyək ki, VB2 ilə bağlı təlim keçirəm, tutaq ki, İKT ilə bağlı. Bununla bağlı mən kimlərin əməkdaşlıq eləyəcəm? Ekspertim kim olacaq, misal üçün, tutaq ki, deyək ki, təlimcim kim olacaq? Sonra təhsil şöbəsi sizin ən böyük əməkdaşlıq eləyəcəz qurumların biri təhsil şöbəsidir. Çünki orada o auditorun yığılmasıdır, auditorun təşkil olunmasıdır. Təhsil şöbəsi o işlə məşğul ola bilər. Yəni bu məqamlar var ki, buna diqqət yetirmək lazımdır. Siz əsas fokusları mən bəyat edinmişsə ki, layihənin ad və layihədə problemin qoyuluş məsələsinə. Artıq yəni bir neçə yoldaşlar mən bəyat edinmişsə, göndərmişsiniz. Mən baxdım və baxıram da, bir neçə yoldaşda iradlarımı bildirmişəm, ya təkliflərimi bildirmişəm. Amma artıq, yəni, dünəndən bu tərəfə böyük dəyişikliklər var. Xeyli irəliləyişlər var ki, artıq, yəni, məhsus xüsus ki, söhbət nədən gedir və nəyi necə eləmək lazımdır. Əlavə suallarınız var mı, hörmətli müəllimlər? Əlavə suallar, mən balıq qulağından mazaik olan sərgimdən bağlıdım. Aha, bəli, bəli, buyurun. Tamam, qoruşu odur ki, müəllimə, bugünlər siz bir müəllim kimi o sahədə olan boşluğu və o sahəyə böyük əhəmiyyətin verilməməsi, yaxud da verilməsini nədə görürsünüz? Niyə o sahəni işləmək istəyirsiniz? Problem bax budur. Sizi nə vadar edir ki, onu işləyəsiniz? Sizi nə vadar edir ki, o sahəyə müraciət eləyəsiniz? Və dünən bir layihəmiz var idi bizim, maraqlı bir layihə idi. Məsələn, müəllim fikrini orada dəyişdi. Gördü ki, tam orada fikrini əsaslandıra bilməyəcək bizim müəllimlərimizdən biri. İstiqaməti dəyişdi, başqa bir istiqaməti götürdü. Orada fikrini əsaslandıra bildi. İndi sizə də eyni şey deyirəm. Bax, deyirəm, mazaika ilə deyil. Bu yaradçılıqdır. Fikrini dəyişən deyiləm. Mən bu mazaika ilə Allah qoysa... Əla. Mən də sizə deyirəm ki, mən də sizə, ahazı, bax, sərgi deyirəm. Onun niyə ehtiyacı var? Mən sizə sual verirəm. Bax, birinci oradan başlayın ki, bugün sizin irəli sürdüyünüz o məsələyə niyə ehtiyac var? Bax, niyə? Nədən ötürü? O bizə lazımdır. Bax, elə bir ki, Nazirəyə mən deyirəm ki, bu mənə yox ha, bu sənin və sən gələcəyin üçün lazımdır. Sənin təhsilin üçün bu lazımdır. Bu, Azərbaycan xalqı üçün bu mütləq vacib olan bir şeydir. Azərbaycan məktəblərində bunun tədrisinin genişləndirilməsində böyük ehtiyac var. Niyə? Bax, o sual çıxır, niyə? Niyəsinsə sizdən yaxşı izah edən bir insan olmayacaq. Deyirsiniz ki, şagird oxumur, siz nəyə sübut edə bilərsiniz ki, şagird oxumur? Yox, hamısı şagird... yox, bəziləri. Baxın, baxın, orada biz kateqoriya bölmürük, oxuyan və oxumayan şagird. Biz bölürük ki, bunun ki, bax, necə deyim ki, əmək dərsləri vardır, elə deyil. Hı. Mən sizə bir sual verim, texnologiya fənnində mozaika adlı bir bölmə var ümumiyyətdə. Hansısa bir sinifdə mozaika var, mozaika işi var texnologiya fənnində. 9-cu sinifdə var. Bölməsində var. Ha, var da yəni, elə deyil mi? Bəli. Ay, sağ, demək var. Bu tədris proqramı da var da bu, elə deyil. Var, hə, Əlişanın. Bax, bu Əlişanın mozaika var, tədris proqramı var. Amma bu tədris proqramı olsa belə, siz göstərin ki, bununla bağlı yəni, mütəxəssis kadrlar çox az səhvədədir. Elə deyil. Hı. Mütəxəssis bəli. Olmadığına görə də, misal üçün, yəni müəllimlərin bu sahədə bilik və yəni texnologiya müəllimlərin bu sahədə bilik və bacarıqlar aşağı səviyyədədir. Və onların da bu sahədə siz tək şagird yox, siz layihənizdə problem ki, müəllimi də göstərin. Yəni bu sahə üzrə bir kadrların hazırlanmasını göstərin ki, bir 3-4 məktəbdən yığıb bir müəllim hazırlığını həyata keçirəcəksiniz və əsas mənim dilimdə əsas işim, yəni bu layihənin uğuru davamlılığı odur ki, şagirdlərlə işləyəsiniz də siz, yəni şagirdlərə o dərs keçəsiniz, şagird sabah o sərgiyə hazırlaşacaq, şagird o sərgini eləyəcək. Yəni burada məqsəd, siz bunu bir tərəfli qoysanız ki, mən burada sırf, yəni sərgi eləyirəm bunu burada. Nazir ona pul ayırmayacaq ki, bu da sırf sərgidir.
Amma siz onu göstərsəniz ki, to ki, mən burada həm kadr hazırlığını həyata keçirirəm və eyni zamanda o kadrlar könüllü şəkildə mənə dəstək olacaqlar o uşaqların hazırlanmasında və o zaman nazirlik sizin layihənizi dəstəkləyəcək. Bax, 9 il tədris proqramında bu mövzu var. Bax, bu sizin üçün əsasdır. Bu mövzu var, nazirin tədris proqramında bu var. Amma nazirin tədris proqramında olmasına baxmayaraq, bu mövzu, mən inanmıram ki, o tədris olunsun tam şəkildə. Çünki o müəllimin o sahədə bilik və bacarıqları aşağıdır, görünür ki. Demək ki, bu sahədə yetişdirmək lazımdır. Bunun bir mexanizmini hazırlamaq lazımdır. Məsələn, bunun bir forması var, bunu bir etap kimi hazırlayıb, sabah gələcəkdə bunu davamlı layihə kimi verib, onun video dərslərini hazırlaya bilərsiniz sabah gələcəkdə. Amma ilkin olaraq onu mən deyə formu problemi qoyun ki, niyə bu bizə vacibdir? Yəni, bunu uşağı öyrənməklə, uşağın da ki, bu sahədə bilib babacan artmağın uşağın xeyri nədir? Göstərin ki, bu biraz Azərbaycanda bu dəqiqə dəvdir, xarici turistlərlə əlaqələndirin ki, sabah ölkəyə gələcək turistlər, turistlərin mazaq işlərinə daha çox böyük marağın olması. Elə öz rayonumuzu göstərin ki, öz rayonumuzda da ki, misal, bu festivallar keçirilir, Daşınlar festivalı və yaxud da müxtəlif bayramlarda da ki, bu mozaika işlərini uşaqlar ücreti sərbəst şəkildə sahaları sərgisini təşkil edib və saçınlayıb ondan həm gəlir qazana bilərlər, həm də öz gələcək işlərini qura bilərlər bundan bağlı. Kiçik bir sahibkarı çevrilə bilər uşaqda. Çox sağ olun, başa düşdüm. Buyurun, buyurun. Əlavə, sual vermək istəyirəm. Buyurun, buyurun. Orada büdcə məsələsi var da. Ola bilər ki, biz layihənin dəyərindən çox orada büdcə qoymuşuq. Tutaq ki, bu tutacaq 3000 manat, biz qoymuşuq 4000 manat. Orada layihədə ekspertlər özləri o büdcəyi də müəyyən dəyişiklik edirlər, yoxsa o layihə fərq olmuyor? Elirlər. Sizin yadınız büdcə olsa sevirmirlər ki. Ona görə deyirəm də, yəni özləri dəyişiklik eləyirlər. Ayşəm Məmməm. Tutaq ki, mən layihəm qasdur. Amma mən çox problem. Ayşəm Məmməm. Bəli. Gəlin belə danışaq. Ayşəm Məmməm. O büdcə hissəsində hələ bizim vaxtımız var. Biz layihənin büdcəsini yazanda onu ayrıca geniş müzakirə eləyəcəyik. Bəli, bəli. Ona ayrıca bizim dərsimiz olacaq ondan bağlı. Bizim bugünkü dərsimiz sırf, yəni, mən dünənki tapşırıqlarımla bağlı idi ki, kim göndərən müəllimlər var, baxmışam, fikirlərimi demişəm, baxmadıqlarımla baxıb fikrimi deyəcəm. Burada qaranlıq qalan, yazmayan, göndərə bilməyən, hələ fikirləşən, fikirlərini əsaslandıra bilməyən çətin çəkən müəllimlər varsa, suallarım versinlər, ya onları düşündürən mövzuyla bağlı ki, mən bunu seçə bilərəm, seçə bilmərəm. Yəni, elə mövzu var ki, misal üçün, onu fikirləşir, amma onu seçməyə ehtiyac yoxdur. Mən məsləhət görmürəm onu seçməyə. Çünki onu seçib, onu yaza bilməyəcək. Tam əsaslandıra bilməyəcək fikrini. Məlim, bir də siz bir şey qeyd elədiniz ki, yəni elə layihələr var ki, onlara daha çox üstünlük verir. Onların sayı çox olduğuna görə, onlar az seçilir də. Məsələn, keçənlərim olan layihələrin səhəsində ümumi təhsil müəssisələrinə aid olan layihələrinin sayı demək olar ki, fərdi kateqoriyadan 2 qat aşağıdır. Ən çox fərdi kateqoriya üstünlük verir. Bir də dediniz də ki, çətin layihələr həmişə yəni sayları az olur o çətin layihələrin. Ona görə də onlar seçilir. Biz də çalışaq onda çətin layihələri seçək də. Yəni, indiyə qədər tətbiq olunur. Çətin deyəndə məlumə, biz nə deyəndə? Elə layihələrə bir üstünlük verdik ki, bir deyəm ki, o layihələr, yəni çətin deməkdir o sözdə, yəni ki, o layihələrə həm daha az insan müraciət edir və həm də o layihə daha aktualdır. Onu deyirəm, yəni. Bugün tələblərinə baxın. Bugün günümüzün tələbləri var. Bu günümüzün tələblərinə uyğun olaraq, bu günləri nəyə aktual görürsünüz tədris məsələlərində? Bax, keçən dəfə misal üçün biz bir çox insanlar var idisə, bir sürə insanlar var idisə, onlar distant təhsillə bağlı müəyyən layihələr vermişlər, amma o layihələr dəstəklənməmişdir. Amma indi, bax, əgər ona baxırsınızsa, kateqoriyanın özünə ayrıca məsafədən təhsil bölməsi kimi salınıb. Hətta orada misal üçün, İçərimizdə sizin etminik layihələrində iştirak edən müəllimlər varsa,
əlaqələri olan müəllim varsa etkinliklə bağlı. Orada bir bölmə də var, kateqoriya da var ki, beynəlxalq əlaqələr var orada ki, yəni ki, o Avropa müəllimlərinlə, xaricdəki müəllimlərlə, Azərbaycan müəllimlərinin, oradakı şagirdlərlə, buradakı şagirdlərin əməkdaşlığının həyata keçirilməsi bölməsi var orada. Yəni bu məqam da var. Yəni bu məqamlara biz baxaq ki, bu məqamlara baxmaq lazımdır ki, bu məqamlarda artıq layihə dəstəklənən artıq bu məqamlarda. Demək ki, bu o deməkdir ki, artıq yəni bizim nazirlik artıq yəni bu dünya çıxışla ilgili bu distant təhsil, bu pandemiya dövründə bu distant təhsilin fəlsəfəsi o qədər gücləndi ki, artıq bu sahəyə, bu bölməyə üstünlük verirlər artıq. Keçən bu bölmənin adı ümumi götürülürdü, İKT gelirdi bunlar altında. Amma indi artıq konkret bölmə kimi onu sağlar ki, məsafədən təhsil, məsəl üçün əlaqələr, əlaqələr. Mən dünən dedim, ingilis dili müəllimləri üçün orada maraqlı bir bölmələr var. İngilis dili müəllimlərlə yaxşı layihə yaza bilən olsa, orada bir birinci punktda axırıncı bölmə olmalıdır. Orada saytların adını yazır ki, o saytlarda Azərbaycan müəllimlərinin iştirakı təmin etməklə bağlı. O saytlar ödənişli saytlardır. Olan əlaqə yaradıb, yəni bu layihə çərçivəsində ora ödəniş eləyib, onun lisenziyasını alıb, bizim müəllimlərə onun tədrisinin məsələsi var orada. Onu həyata keçirmək məsələsi var. Yəni bax bu məqamlar var ki, bu il yeni salınıb bu məqamlar. Nə ki yeni salınlarsa, yadda saxlayın ki, o bölmələrə daha çox ehtiyac və daha çox tələb yaranır. O deməkdir. Yəni nazirlik buna araşdırıb və buna böyük bir ehtiyac görüb buna. Demək o sahə yeni olduğuna görə, o sahə üzrə biraz orta səviyyədə yazılan layihə çox rahat şəkildə keçmiş hesab olunacaq. Bunu da unutmaq olmaz. Mən Etwing-də qeydiyyatdan keçmişəm. Fənnimi düzgün yazmamışdım. Fənnə görə mesaj gəldi ki, fənnini düzgün qeyd edin. Amma sonra cavab gəlmədi. Bir də yazdım ki. Yəni bax, bu məqamlara yəni diqqət etmək dəyər. Başqa suallar var, yəni layihənin özü ilə bağlı. Olsa mən keçim sizə, yəni bizim izahat sistemimizə. Əgər yoxdursa, mən onda sizə öz izahat sistemə keçim. Müəllimlər, mənə səs gəlmir. Hər kəs də eşitmir. Bəli, bəli. Hə, biz də eşitmirik. Hə, odur. Şükür sağ Ramin müəllim, biz sizi eşitmirik. Ramin müəllim ümumiyyətlə yoxdur deyəsən. Baxın, mən bircə dəqiqə baxdım. Yox, burada. Baxın. Buradadır. Səsi də açıqdır. Ramin müəllim, səsiniz gəlmir. Birimiz yazaq da. Siz gəlir müəllim. İndi gəldi müəllim. İndi gəldi. Bir balaca gəldi.
Məlim, səsim gəlir. İndi. Məlim, indi gəldi, bayaqdan. Elə indi gəldi, bayaqdan gəldi. İnternet problemi. Müəllimlər, səsim gəlir, müəllimlər. Bəli, bəli, indi gəlir. Yəni danışmağa başlayın. Yəni indi bizim layihənin məqsəd hissəsində, hörmətli müəllimlər, məqsədi bir sözlə yazırıq. Layihənin məqsədi nədir? Layihənin məqsədi, tutaq ki, məktəbimizdə psixoloji reabilitasiya mərkəzinin açılması. Məqsədim konkretdir. Falan bir mərkəzi açmaq. Məktəbində təşkil eləmək. Gəlib çıxırıq vəzifə bölməsinə. Vəzifə bölməsində isə konkret göstərsiniz ki, bu məqsədi həyata keçirmək üçün sizə hansı vəzifələr icra eləmək lazımdır? Yəni, məqsədin, yəni məqsəddən doğan vəzifələr çıxacaq ortaya. Tutaq ki, misalın bir, müəllimlərin psixoloji vəziyyətini araşdırmaq. Araşdırmaq, iki, müəllimənin psixoloji vəziyyətini araşdırmaq olan biliklərin təkmilləşdirmək. Yəni, o mərkəzi mən açıram ki, o mərkəz nəyə xidmət edir və kimin üçün xidmət edir? Müəllimənə xidmət edir o mərkəz. O mərkəz də ta ki, deyək, şagirdlərin məktəbdə əlidirisi sonrası psixoloji mühitin bərpa olunması, düzəldilməsi. Axı, biz yuxarı problem yazmışdıq aslında ki, böyük problemlər var burada. O problemlərdən doğan vəzifələrimiz var ki, o vəzifənin də hər birini yazanda birinci vəzifə, o birinci vəzifədə nə işlər görəsənsə, onda açıqlayanda çox əli olur. Bax ki, yazıram ki, müəllimənin psixoloji vəziyyətinin ki, misal üçün dəqiqləşdi, aydınlaşdırılması, nəsə də indi analiz olunması. Analiz eləmək necə edirsiniz siz? Bəli, mən sizə bir sualı verim. Hər hansı bir işi həyata keçirəndə siz? Orada onu necə edirsiniz siz? Hansı bir problemi müəyyən etmək üçün? Hansı bir problemi cavabını tapmaq üçün? Ya sanki tutaq ki, filan problemi araşdırmaq. Onu necə araşdıracaqsınız siz? Deyə bilərsiniz mənə? Sorğu keçirdə bilərəm insanlar arasında. Necə? Sorğu keçirmək olar. Aha, baxın. O zaman orada birinci punkt. Ancaq nədir? Diagnostik qiymətləndirmənin aparılması, sorğuların keçirilməsi. Yəni, birinci ancaq araşdırmadır. Sizdə ancaq sorğu keçirirsiniz. Problemi müəyyən etmək üçün, o seçmək üçün, adamı seçmək üçün, o həqiqətən o problemi tapmaq üçün monitoring aparırsınız üçün, sosial sorğu keçirirsiniz, nə bilim, diagnostik qiymətləndirmə edirsiniz. Bu sizə köməkli edir. Yəni, hər problem varsa, mən bu layihə ilə o problemi aradan götürəcəm də. Yəni, məqsəd odur. Elə çıxar mənimə. Yəni, siz nəyəsə yazırsınızsa, o məqsəd yazıq, məqsəd bir cümlə ilə gedir. Paylaşır mısınız siz mənim? Bir cümlə, məqsədimi həll eləyəndə, mən artıq konkret surətdə, bir cümləni həll eləyəndə, mən konkret surətdə mövcud problemin, artıq yəni mənim o mövcud problemim ki var, oradan o problemi həlli üçün, o məqsədimdən doğan vəzifələrimdə aynı şəkildə göstərməliyəm ki, nə var, nə yox məndə orada. Mən onu mütləq göstərməliyəm ki, bu aydın olmalıdır mənə ki. Bu mənə aydın olmalıdır ki.
Ramin müəllim, yenə səs yoxdur. Yəqin internetlə bağlıdır, səs yoxdur. Mən çıxdım, mənim ekran paylaşırdı, mən görürüm. Paylaşım da verib, ha. Paylaşım da otur, paylaşım indi eləcəm müəllimlə. Bəlkə paylaşım. Səsim gəlir. Səsim gəlir müəllimə. Gəlir. Bir dəqiqə gözün. Mən elə paylaşım eləməmişəm ekranım. Bir dəqiqə mən indi sizə o layihənin birini göstərim sizə. Vəzifə hissəsini. Sizə tam aydın olsun. Aha. İndi mən sizə bir layihənin birini göstərim. Açdım. Ekranı görürsünüz müəllimlə. Müəllimlə. Baxın. Bu layihənin məqsəd və vəzifələridir. Məqsəd ümid edir. Vəzifəyə baxın, zəhmət olmasa. Baxın, bu inklüzivlə bağlı bir layihə idi bu. Konkret bir punktlar göstərilir ki, ölkə başçısının filan dövlət proqramının filan maddəsinə dəstək vermək. Sonra bu məktəbin balansında filan bir məqsədi formalaşdırmaq. Konkret bölmələrlə göstərir ki, hansı bölmələrə gedəcək bu. Sağlamın ünkarı məhdud olan uşaqların cəmiyyətə inteqrasiyasına, filan-filan işlərin görülməsini təşkil eləmək. Bu mənim vəzifələrimdir. Həyata keçirdiyim vəzifələrimdir bu mənim. Yəni, məqsədimdən doğan vəzifələr var mənim burada. Bu layihədə də əsas problem məqsəd ondan ibarətdir ki, yəni hər bir layihənin bir məqsədi var, bir də layihənin məqsədindən doğan vəzifələri var. Və biz layihənin məqsədlərinə də, vəzifələrinə də diqqət yetirməliyik ki, orada ki, hansı punktları və hansı şəkildə biz həyata keçirəcəyik orada. O məsələlərə xüsusilə diqqət etmək lazımdır. Layihənin məqsədindən elə yazmaq lazımdır ki, o məqsəddən vəzifələri çıxara biləsiniz. Yəni, vəzifə çökməli bir 5-10 dənə vəzifən olsun sənin, 3 dənə vəzifən ola bilər. Amma göstərin o vəzifələri tam əsaslı şəkildə tam otursun yerinə. Bu, əsas önəmli məsələdir. Bax, mən bəxtəyir, B2 alətlə bağlı biz təqib edəm ki, mənim bu B2 alətlərinin tədris prosesini, B2 alətlərinin müəllimlərə tədrisidir. Məqsədim budur mənim. Aha, bəs bana mənim vəzifəm nədir? Mənim bu vəzifəm onlara necə öyrədəcəyimdir? Onlara da ki, bunu öyrədəcəyim, vəzifəm da ki, ölkə başçısının da ki, təhsil strategiyasında bu müəllimlərin bu yaradıcı inkişafına dəstək verməkdir. Müəllimlərin peşəkarlıq səviyyəsinin yüksəldilməsinə nail olmaqdır. Bu mənim vəzifələrimdir. Amma əsas mənim məqsədim nədir? Müəllimə o aləti öyrətməkdir. O aləti öyrətməklə yanaşı mənim vəzifələrim var. Qarşıma qoyduğum mənim öhdəliklərim var. Bax, o öhdəliklər mənim vəzifələrimdir. Öhdəlik bizim vəzifəmiz sayılır. Bunu yadda saxlayaq bunu. Bununla bağlı sualı var, bu hissə ilə bağlı. Rami müəllim, ola bir sual verin. Məsələn, psixoloji dəstək üçün də. Məsələn, mənim dəstəm, məqsədim odur ki, şagirdlərə, məsələn, psixoloji dəstək verim, oraya pandemiya ilə əlaqədar düşdükləri depresiyadan çıxartmaq, onları yenidən adaptə etməkdir. Məsələn, vəzifə deyəndə o hissəsi məni belə qaranlıq var ki, vəzifəm necə yəni orada mən nə vəzifə yazacam da?
sizin birinci vəzifəmiz elə odur da. Sizin məqsədiniz əslində sizin məqsədiniz. Elə mənim vəzifəm. Baxın, sizin məqsədiniz psixoloji reabilitasiya mərkəzini yaratmaqdır. O mərkəzi yaratmaqda sizin qarşınızda duran vəzifələr var. Ki o mərkəzdə siz nə iş görəcəksinizsə, o sizin vəzifələrinizdir. Da, onu da elə çıxır ki, mənim sadaladığım mənim vəzifəm. Bunun məqsədim odur ki, məktəbdə psixoloji dəstək üçün. Bəli, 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 elədir ki, var, elədir ki, var. Yəni, bu aydın oldu bura qədər müəllimlər. Hörmətli müəllimlər. Bəli, bəli, mümkünsə başqa... Aha, gözəl. Yəni, məqsəd və vəzifə hissəsi hamımıza bəlli oldu, aydın oldu ki, məqsəd və vəzifə nədir? Və məqsəd və vəzifədən sonra bizim əsas layihədə, bizim əsas məqam yerimiz, əsas böyük hissə, bax, görüləcək işlərdir. Bax, biz nə iş görəcəksə, mən deyirəm sizə ki, nə var burada? Bu, bax, olsun, dərin masa təşkil etmək yazır. Amma əslində olmalıdır burada birinci hazırlıq işlərin görülməsini. Amma bu, bunun içərisində o hazırlıq işlərin də dəyər masanın içərisində əlavə eləyib bu. Burada fərq yoxdur, böyük etibar yoxdur burada. İkinci punkta baxır, yazır ki, bu mərkəzin yaradılmasıdır. Baba, mərkəz yaradılacaq. Sonra için açır. Baba, mərkəzdə nələr öz əksini tapacaq? Mərkəzdə nə olacaq? Mərkəz necə fəaliyyət göstərəcək? Bax, burada açıqlamasını verib burada. Sonra, bayaqca portalın istifadəyə verilməsi. Portal necə olacaq? Portalda hansı məqamlar olacaq? Hansı bölmələr olacaq? Onu göstərib burada. Bu, mərkəzin kadr potensialının artırılmasına bağlı ayrıca bölmə kimi yazır. Görürsünüzmü? Müəllimlər üçün təlim. Bax, saatin yazır, görürsün mü? 10 günlük 40 akademik məşğələ. Bax, yazır bura, görürsün mü? 2 təlim qrupu üzrə təlimlər kesiləcək. Bu, birinci müəllimlər üçün göstərir təlimləri. Sonra isə göstərir ki, eyni təlim başqa bir formada şagirdlər üçün kesilir. Başqa eyni bir təlim başqa bir formada valideynlər üçün kesilir. Gördük biz bura müəllimlər. Bir də göstərəm sizə. Baxın, zəhmət olmasa diqqətlə. Göstərir dərin masa, bunun içərisində hamısını yazır ki, o hazırlıq işləri və digər işləri hamısını bunun içində əlavə edir. Bu belə göstərir. Bölmür, deyilə bir ki, ayrı-ayrı hissəyə bölmür. Göstərir distant təhsil mərkəzinin yaradılması, inklüziv məsafədən. Yəni bu, bax, o zaman bunu yazır ki, bax, bu mərkəzin mahiyyəti nədir? Mahiyyətini açır. Bu mərkəzdə necə bir iş mexanizmi işlə təmsil olunacaq, təşkil olunacaq, onu yazır. Və bu mərkəz nəyə gətirib çıxaracaq, onu yazır. Sonra burada portalın adını yazır ki, məsafədən inkişaf edu az portalın yaradılmasını göstərir ki, mən belə bir portal yaradacaq və bu portalda da hansı bölmələr olacaq, onu da göstərir burada. Hansı punktlar olacaq. Və eyni zamanda, bax, bu distant inklüziv təhsil və inkişaf mərkəzinin kadr potensialının artırılmasını ayrıca göstərir. Burada müəllim, baxıb, bölür burada müəllimlər üçün təlim. Ən böyük əsas hissəri müəllim üçün təlimdir. Yəni, burada bax, göstərəsiniz ki, hansı məktəbin müəllimlərinə keçəcəksiniz. Onu xüsusilə göstərməlisiniz. Burada şagirdlər üçün təlim bölməsi var burada. Onu göstəririk biz. Valideynlər üçün təlimi göstərir burada. Sonra burada bir kitab hazırlanır, onu göstərir və təlimin də layihənin də sonunda bir konferans edirlər bunlar. Bu pandemiya dövrü deyildi o vaxtları, yəni bu layihəyə yazılanda. Amma indi pandemiya dövrüdür, hələ pandemiya dövrü bizim layihəmiz müddətində biz bilmirik ki, hələm o dövrdə bitəcək ya bitməyəcək. Ona görə konferans yazmırsınız, yazırsınız tutaq ki, layihənin bağlanış mərasimi, yekun tədbir, adım belə qoyarsınız bunun. Və layihədən görsün, yəni layihədən gözlənilən nəticələr hələ o bölmənin bizim işimiz yoxdur. Biz hələ ki, bu hissəyə kimi gəldik. O bizim növbəti təlimimizdə olacaq. Bizim gözlənilən nəticələr, layihənin davamlılığı və bu hissəyə kimi kimindən sualı var, hörmətli müəllimlər? Verin bu sualımızı, bax, bu hissəyə qədər. Kimə nə qaranlıq qalan məqam var? Kimindən sualı var burada?
Məsələn, müəllim, kitabda mənlə olacaq ki, məsələn, mən orada bir iki səhifəli nə qeyd edə bilərəm? Siz kitabda göstərəsiniz ki, mənim kitabım falan mövzuda olacaq, bu kitabda falan falan şeylər öz əksini tapacaq. Demirdi siz bizim rayonumuzun, o məktəbimizin məzun şəhidlərimi deyək, qazilərimi deyək, olan haqqını tutaq ki, misal 24 dənə misal üçün qazimiz var, tutaq ki, deyək ki, 20 dənə, 10 dənə şəhidimiz var. Bu 10 dənə şəhid və 24 dənə qazimiz haqqında burada məqələlər öz əksini tapacaq. O məqələlər olan həyat və yaradıcılığı öz əksini tapacaq orada. Rahat döyüş yolu göstəriləcək. Yəni belə bir şey olacaq. Eləmiyorlar ki, rayonumuzun 45 şəhidində. Necə? 45 şəhidində qeyd eləmiyorlar ki, onlar üçün də, yəni... Bəli, yəni, o sizin, Leyli Məlmə, baxın, Leyli Məlmə, seçim sizindir, Leyli Məlmə. Siz bütün rayon üzrə götürə bilərsiniz, məktəb üzrə götürə bilərsiniz. O sizdən asılıdır. Yəni, kitabınızın bir adı olacaq, elə deyilsin, ya da sanki filan adlı kitabın çapı olunması. Misal üçün də, yəni ki, parlaq, şərəfli ömrün yolçuları tutaq, deyək ki, belə bir kitabdır. Yazıram bu kitabda, İmişli rayonu üzrə, deyək ki, 45 dənə şəhid, misal üçün də, deyək ki, 20 dənə də qazimiz var. Bu 20 dənə də qazinin döyüş yolu, onların həyat və yaradıcılığı öz əksini tapacaq. Kitabda əsas yazmaqda əsas məqsədimiz ondan ibarətdir ki, kitab, yəni bu insanların həyat yolunu gələcək nəsillərə çatdırıb onların vətənpərvər ruhunda daha da geniş böyüməsinə nail olmaq. Həm də öz qəhrəmanların, bu xalq öz qəhrəmanlarını tanımalıdır. Bu formada yazarsınız siz. İstəsən kitabı təhlil edəsə, kitab neçə hissədən ibarət olacaq, nə bilim? Kitab var, bəzən deyirlər kitabda nə oterik olacaq, nə bilim? Bibliografiya olacaq, nə bilim? Ön söz olacaq, nə bilim? Son ön söz olacaq. Burada başqa şeylər olacaq. Əgər heç ancaq sırf şəhidlərə aid olan şəkil və haqqların məqamı olacaqsa, kifayət qısaca yazırsınız ki, budur. Onu yəni durub genişləndirmə ehtiyacı yoxdur. Olsa da mən layihəmdə yazıram ki, mən layihəmdə nə nəzərə tutmuşam mən orada. O zaman, idi o adı götürmək olar, yoxsa mən unudulmayan şəxsləri yazmışdım. Necə eləmə, mən üzr istəyirəm, necə deyirsiniz? Təklif edən adı götürmək olar, yoxsa o kiməsə götürdüydü, mən unudulmayan şəxsləri yazmışdım. Mən sizə nümunə çəkdim, mən dedim adı götürüm, mən dedim misal üçün tutaq ki, deyək ki, yəni adı nə qoyursa qoyun, bizim rayonun qəhrəmanları qoyun, nə bilim, nə qoyursa qoyun, adıları nə istəyiz qoyun. Sən o zaman mən sizə mexanizm misalə dedim ki, yəni bu yoldaşlara, yəni bu insanlar haqqında siz kitab yazırsınızsa, yəni bu insanların, yəni qazır ki, burada nədən bəhs olunacaq o kitabda? Bir qısa bir açıqlama verirsiniz ki, onu oxuyan ekspert anlayır ki, tutaq ki, sizin rayon o kitabda, artıq o beynət olacaq ki, burada böyük, nəyə qədər o kitab həm də lazımdır ki, sabah sizin layihəvizin büdcəsinə ayrılanda, o sizin o görəcək işlərinizi oxuyub, ona uyğun büdcə ayıracaqlar. Tutaq ki, mən yazıram ki, məktəbimizin 5 dənə şəhidi haqqında kitab yazmaq. Tutaq ki. O ekspert oxuyur ki, qarış, bu 5 dənə şəhid haqqında özünü qoy dağıtsın, söksün də, bu nəmləm, neyini eləsin, bu 10 səhifəli eləcək, bu 20 səhifəli, 20 bərəkli bir şey eləcək bu. Bu 20 bərəkli kitab sahibindən kitabçadır bu. Çünki 50 səhifədə kitabça sahibindir orada. Yəni, buna təqribə özü bir mətbə qiymətini fikirləşəcək ki, neçəyə çıxır bunun qiyməti. Balaca bir şey olacaq o. Bir də var ki, mən yazıram ki, 45 nəfər. Çünki bu 45 nəfər nə deməkdir? 45 nəfər hərəsi haqqında bir vərəq yazılsa, bu 45 vərəq deməkdir. Bu 45 vərəqin ön sözü, nə biləm, bunun bir mündəricatı, bunun bir sonluğu olanda bu olacaq bir gələk, bir 50 səhifəli bir kitab edir bu əməli başlı. Yəni, onu da ömür ayının şəhidini götürüb, o cümlədən də öz məzunlarımızı da, hə? Bəli, bəli, bəli. Və 7 saylında qaziləri qeyd eləmək olar, elə eləmək olar. Deyirəm, o sizdən asır, necə istəyə bilərsiniz? Elə qazi eləyirsinizsə, məndən olsa elə də ömür ayının şəhidlərini götürürsə, elə ömür ayının üzrə elə qaziləri də verin, geçsin, elə orada. Yaxşı. Ümumi olsun, bir dəfəli İmişli rayonun tarixini əks etdirir, siz də oradasınız. Hər tarixində o vətənpərvərlik. Buyurun, başqa sualları var, hörmətli müəllimlər?
Rəmim əlim. Bəli, bəli, buyurun. Mən deyək ki, vebik alətlərinin təlifi ilə bağlı bir layihə təşkil. Təbii ki, orada təlimçi mən olmayacağım. Təlimçi sizin mərkəzim təlimçisi də ola bilər. Məsələn, fikirləşirəm ki, Ofeliya Qafarovanı dəvət edə bilərəm. Deyək ki, başqa bir tədris mərkəzindən də müəllim. Misal üçün, x bir adam gəl dəvət elədiniz, bəli. Bir adam, deyək ki, dəvət elədim, təlimlərimi o təşkil elədi. Sizə, məsələn, müəllimlərimə o təşkil elədi ki, bizki alətləri tanıdılsın. Mən hansı alətlərlə müəllimləri tanış edəcəyimsə, onların adlarını bir-bir qeyd eləməliyəm məqsədim. Yox. Bir neçəsini adın çəkib vəsairə yaza bilirsiniz ora. Tutaq ki, filan filan filan, üç dənəsini adın çəkib vəsairə. Oraya etəcək hamısı sadalamağa. Əlavə suallar var, hörmətli müəllimlər. Buyurun, verin. Müəllimlər. Müəllimlər. Buradayıq, bəli, eşitirik sizi. Əlavə. Deyirəm, əlavə suallar var, yəni ki, o zaman maraqlandıran siz deyil. Çünki, bax, layihəmizin artıq biz gəldik əsas hissəsinə. Məqsəd və vəzifələr. Və görüləcək işlər bölməsində gəlmişik, yəni görəcəyimiz işlərə. Görəcəyimiz işləri də hər birini punktla yadansınız. Bax, görəcəyimiz işlər sizin o vəzifələriniz vardır. Qarşıda duran vəzifələriniz. O qarşıda duran vəzifələrinizi siz işə çevirirsiniz artıq. Yəni. Buyurun, deyəlim mənimə, nə deyirsiniz? Mən məsəl üçün, Wikipedia-nın nümayişini də deyə bilərəm orada. Əlbəttə ki. Ki, bunu yığıb nümayiş də etmək olar. Fəaliyyətin birini əlavə edirsiniz ki, tutaq ki, bununla bağlı Wikipedia-da səhifələrin yaradılması ilə bilərsiniz fəaliyyətin biri kimi. Yaranmış səhifəni də etmək olar, hə? Yaranmış səhifəni nəyini edəsiniz siz, Leyli Məlmə? Göstərə bilərsiniz ki, yəni ki, bununla bağlı siz silsilə təlimlər eləyə bilərsiniz, yəni şagirdlərə məlumatlandırma sesiyası kimi eləyə bilərsiniz, istəsəniz. Orada həm Wikipedia-nı yəni göstərə bilərsiniz, olar ki, bu qəhrəmanın haqqında Wikipedia səhifəsi var. Ya da nə bilim, onlayn görüşlər keçirə bilərsiniz, yəni onlayn görüşlər müəllimlərlə ki, yəni Wikipedia-nı göstərib ki, yəni bunu şagirdlər bizə yəni izah edin, daha çox insanları bu sahədə məlumatlandırın, belə bir şey deyə bilərsiniz. Necə? Onu etmişəm məqamda. Hə, eləmişsin, o zaman ona ehtiyac yoxdur. Yəni, biz konkret şeylərlə danışanda, sizsə əsas önəmli nədir? Sizsə əsas önəmli olan kitabın yazılmasıdır, elə deyilmi? Siz fokuslanın kitabın yazılmasına. Kitabı yazarsınız, sonra da o kitabın təqdimatı olacaq. Orada əlavə fəaliyyətləri mən düşünürəm ki, ehtiyac yoxdur ona. Eləmişsin, çox sağ olun. Çünki o kitabla bağlı görüşlər keçirəsiniz siz, yəni ki, müxtəlif məktəblərdə. Hər məktəbin özünə bir görüş hesablasanız, tutaq ki, orada maraq üçün, oranın şagirdləri ilə. Deyim, Ramil müəllim, sözünüzü gətirəm. Kitabı tanıdacaqsınız da, o rayon ərazisində kitabı tanıdacaqsınız. Bəli, həm kitaba hazır yazılar, həm də onu tanıdacaqlar. Bəli, həm də tanıdacaqsınız. Və elə ola bilər ki, bir neçə dənə nüsxə də kiməsə hədiyə kimi də verə bilərsiniz, əgər imkanınız olarsa. Bu daha bir, hər məktəbə, bir neçə məktəbə onu hədiyə kimi da verilir. O nəzərə tutulmalıdır. Çünki ona kitab çap olunacaq, o nəzərə tutulacaq o, təbii ki. O, heç onu mən milli kitabxanaya da nəzərdə tutmuşam. Prosta yazın, layihəni keçsə də. Amma ki... İnşallah keçsə yalan izniyinə. Amma Leyli müəllimə çox gözəl layihədir. Biraz üzərində nə eləsəz, yəni maraqlı bir şeydir. Siz kitabı yazıb, kitabı tanıtmaq elə mənə görə, mənə elə gəl ki, ən gözəl bir tarixdir. Yəni onun bütün məktəblərdə yayacaq. 150 səhifəsi hazırdır. Prosta biz də nə bilim, yəni belə işlərlə o vaxta kimi gəlib də. Məsələn, elə bir layihəni bizim bir müəlliməmiz var, Bakı Pedagoji Universitetində işləyir, Könül Səmədova Zaqatala şəhidləri haqqında yazıb, hətta kəndimizin, bizim Qımır kəndini. Onun çox gözəl təqdimat elədi, ondan hətta YouTube-da belə sənədli film kimi də bir şey hazırladı, sırf o şəhidlərlə bağlı. Yəni, çox maraqlı bir təqdimat elədi. Yəni, elə bir şey, onu çəkiliş kimi eləyib, bir YouTube-da bir kanal da yarada bilərsiniz onlar haqqında. Maraqlı bir, yəni, çox şey eləmək olar əslində. Mən onu
Mən prinsipal ekspert çaşdırdı məni. Mən elə başa düşürdüm ki, düzü kitabın müəllifi olur. Nə problem var sizin üçün, Leylə xanım orada? Nə problem var ki, orada sizin üçün? Osta sizə kitabın müəllifi sizə deyib, mən pul almayacağım. Nə sizin, nə deyim? Hə, yəni ki... Su da, deməli, layihənin eksperti də sizə yəni təmənnasız kömək göstərəcək də bu sahədə. Yəni, xeyxar bir iş üçün yəni, hamısı dəstək olar. Naratom, siz layihənizi yazın, əsas layihəni yazmaqdır. Qalan şey düzələn şeydir. Yazılmamı ben yazabilirim. İndi yazıp yollamışam, indi de baxacam. Bəzi məqamlar ki, siz insanlar bulmuşsunuz, onları alabilirmişam. Bir de baxacam. Mən baxıb deyəcəm sizə, narahat olmayın. Baxıb deyəcəm, narahat olun, hamısı yaxşı olacaq. Başqa fikirlər var, hörmət. Aha, buyurun. Mən qazi ilə bağlı material paylaşmışam. Material paylaşmışam da, həqiqətən qazini çağırmışam, danışmışam. Aha. Prosu feyizdə də paylaşmışam onu. Orada da 9-cu sinif sözünü mən 9 yazmışam. Cü hərfidir, nədir, onu yazmamışam. Bayaqdan zəyin vuruplar ki, orada o nöqsan gedib orada. Məsələn, qazidə həqiqətən ilə gözəl faktlar danışıb, maraqlıdır. O, yəni ki, məhbu orqanla niyə maraqlanırlar ki, belə bir şey ola bilər. Mən prosu gördüm. Onu harda yazmışsın siz Leyli Məlmə? Düz Facebook səhifəmdən. Sadəcə düz Facebook səhifəmdən. Sizə üzr istəyirəm ifadəmə görə heç kim sizə onu irad tuta bilməz. Yəni o biri var ki, sadəcə ona sizə deyə bilər ki, belə filan şey gəlir, onu düzəldər siz zəhmət olmasa. Yəni bir xatırlatma kimi yəni. Amma heç kim mənə bunu məndən maraqlanırlar. Mən belə bilməsin, yəni Elmlər Akademiyasının dilçilik qurulu fakültəsinin yəni baş dekanı zad deyiləm. Mən tutur ki, mənə səhv tutsunlar, mən də orada. Mən də biraz belə də yazanda olur da qrafik səhvlərdir. Amma 9-u yazmışam. Belə də rumla yazmamışam. Prosto belə yazıb getmişəm də cu hərfsiz. Bir görəm ki, direkt da bu mənada ki, yəni sizi qəzetdən... Narat olmayın. Qayrıq sizi kim istəyir izləsin, kim istəyir alıb. Sizin də nə, yəni bu normal bir şeydir. Orada problem yoxdur. Narat olmayın orada. Hörmətli müəllimlər, başqa maraqlı fikirləriniz var mı? Əlavə fikirləriniz var mı? Sizi qaranlıq qalan. Bax, çünki artıq yəni siz... Bəli, buyurun. Buyurun, buyurun, verin. Mən istəyirəm layihəni Teams platforması üzərindən gerçəkləşdirəm. Necə, necə? Teams platforması üzərindən gerçəkləşdirəm platform. Əgər layihəmi də alınsa. Osta timsiz üzərindən gerçəkləşdirəsiz də vəlmə inşallah. Yəni hələ pandemiya da hələ pandemiya gedir. Konkret sizə tələb deyilməyənə qədər siz timsiz üzərindən gerçəkləşdirəsiz o prosesi. Bir də Ramin müəllim, ərizə forması var, doldurmaq bu görüləcək şey. Bəli, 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 bəli. Onu hansı orada məsələn ərizə 1 var, ərizə 2 var. Hansını yükləyib üzərində işləmək olar? Biri ərizə 2. Fərdi layihələrdə 2 nömrəli əlavə var, onu yükləyirsiniz. Məktəb layihələrində 4 nömrəli əlavə var, onu yükləyirsiniz. Oldu, təşəkkür. Üzr istəyirəm, üzr istəyirəm. Məktəb layihələrində 2 nömrə, siz 4-ü. Fərdi layihələr 4 nömrə əlavəni. Eyni şeydir ki, prostorazır bilən başında o yazır müəllimlər üçün, məktəblər üçün. Belə bir şey yazır, yəni təhsil müəssisələri üçün. Fərqi bir dənə odur. Başqa bir fərqi yoxdur orada. Eyni şeydir, funksiyalar da eynidir, etap da eynidir. Ramin müəllim. Bəli, bəli. Biz indi məktəbimizi də, vəzifəmizi də yazıq, yenə göndərək sizə. Elədir ki, bax. Bax, artıq ucə problemin qoyuluşu biz sizdən izah elədim. Problemin qoyuluşu biz artıq yəni keçdik. Məktəb vəzifəni də izah elədim sizə. Görəcəyim işlər artıq bir qarılama kimi artıq yəni layihənin bir 30-40%-ını artıq bir yazıb qarılama kimi yəni mükəmməl şey lazım deyirəm mənə qarılama ideyalar ki, bulletlərlə lazımdır ki, mən ona baxanda bilim ki, bizim istəyimiz nədir? Nə hansı etaba doğru biz gedirik? Mən onu bilmək istəyirəm mən. Kərim sabah da olacaq, Ramin müəllim. Bəli, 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 sabah da, sabah altam da olacaq. Müəllim, qeydiyyat başlayıb da artıq. Martın birindən, hələ yoxdur.
Martın birinden sənədlərin yüklənməsi. Martın birindən? Bəli. O, belə, sənədi yükləmək üçün də siz gərək qeyddən keçəsiniz, elə deyil. Mən bildim gərək, mən portalda mən yoxlama eləmək istədim. Mən portalda mən qeyddən keçəmədim. Müəllim, dünən bir müəllim mənə deyir ki, mən qeydiyyatdan keçdim, mən də siz deyən kimi bilirdim. Deyirəm, ola bilməz, deyir, yox, məndə qeydiyyat alındı, qeydiyyatdan keçdim. Maraqlıdır mənə, necə keçib o qeydiyyatdan? Qran bir razı geçsən. Bəli. Müəllim, aprelin birinə qədər vaxtımız vardı, aprelin birinə qədər. Bəli. Deyir, əvvəlcə qeydiyyatdır, qeydiyyatdan keçməli, sonraki bir ay verilən sənədlərin yükləməsidir. Mənim bir aya siz sənəd yükləməyəsiniz, sizə deyil. Mən indi baxdım yani, portala, artıq aktivləşdiriblər. Dünənə kim bu dünənləri gün ortaya kim bu yox idi bu? Hə, dünən yani, ilə gün orta məhzədə qeydiyyatdan Yəni, keçib, qeydət müəllimə 5 dəqiqəli şeydir, qeydət 5 dəqiqəli şeydir, hörmətli müəllimlər. Bəli. Yəni, siz əsas fokusdan, müəllim, bax, qulaq alsın, müəllimlər, siz fokusdan o layihəmizin yazılmağını, qeydət 5 dəqiqəli şeydir, pasportla keçsinə də qeydətdən, avtomatik kod gəlir, girirsən. Yəni, sən layihəvi əsas yazmalısan, layihənlə yerləşdirmək bir gün aparır da, layihənlə yerləşdirmək, sən əsas layihəvi yaz, sən əsas fokusdan layihənin özünə. Sən layihə fokuslanmayan da sən, yəni, yaxşı bir şey deyil bu. İnsan beynində 3-4 dənə fikir tutanda heç bir şey alınmır. Bir fikir tutmaq lazımdır. Yəni, sizə. Siz yaxşı gəlmir. Yəni, çətinlik çəkək, yenidən sizə müraciət edə bilərdə. Narat olmayın. Kimə nə çəkibəmə köməkli göstərəcəm, dəyərli müəllimə. Narat olmayın. Siz layihəvizi yazın. Əsas layihəni yazmaqdır. Siz layihəni yazın. Mən, yəni, onun yükləməkdir. Digər məsələ sizə kömək eləyəcəm mən sizə. Bizim tapışırığımız oldu məqsədi yazma. Məqsəd, vəzifə. Və təqribən artıq ilkin olaraq nə iş görəcəksinizsə 6-6-da misal üçün. Bu işləri görmək istəyirəm, təlimlər keçməyim. 3-4-5 şəhadə. Qoyuluşun yazıb göndərməmişdim, onu yenidən yazaraq da yenə 2-3 bir yerdə yaza bilərəm. Bəli, hamısını bir yerə bölüşüb, bir yerə göndərəsiz, bəli. Yenidən səhət keçmək lazım. Bilə, yenidən məqsəd. Aydın oldu mu müəllimlər? Bəli. Aha. Çox sağ olun, hörmətli müəllimlər. İnşallah mən gözləyirəm sizdən. Yəni, sabah kimi zəhmət olmasa, o deyilən məqamları göndərin ki, mən artıq yəni, oturum, təkliflərimi deyim sizə, iradlarımı deyim ki, yəni, rahat olsun. İndi bugün mən kimin ki, işinə baxmamışam, mən göndərib mənə artıq, görəm göndərənlər var. Onların içində yükün baxıb, fikrimi bildirəcəm onlara. Oldu mu müəllimlə? Burada müəllimlə layihə forması yollamışsınız. İkinin siz yollamışsınız. Mən göndərdim müəllimləri. Kim istəsə istifadə eləsin. Mən göndərdim. Müəllimə göndərdim. Layihə formasıdır. Yox, Rami müəllimə göndərdim. Boş formadır. Lab yaxşı. Müəllimə istifadə eləsinlər. Çox sağ olun müəllim. Leyli müəllimə, siz orada Facebook-da paylaşım etdiyinizə redaktə edib artıra bilməzsiniz ora problem olmasa. Elədim. Prosto mən işdən gəldim, başqa bir elə bizdə təhsil informasiyada şey idi. Oradaydım, boşluğum yerdə. Zəng vurublar ki, onu gedə dəyiş tez ol. Tamam. Düzəltməlisən. Ona görə mənə narahatlıq qaldı. Bir də dayanmadan Hər birimizə uğurlar diləyirəm. Suallar yoxsa müəllimlər? O zaman sağ olun. Sağ olun. Bəli. Sağ olun müəllimlər. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.